Hörmətli izləyicilər, bu gün sizə EL Elektrik MMC üçün Ağdam şəhərində inşa edilmiş ilk müasir və innovativ prefabrik sənaye binasını təqdim edirik. Bu layihə çərçivəsində prefabrik elementlərin istehsalı və montajı tərəfimizdən uğurla həyata keçirilmişdi. Sahəsi 3024 kvadrat metr olan binanın eni 42 metr, uzunluğu 72 metr, hündürlüyü isə 7 metrdir. Bina özü iki holdan ibarətdir. Gördüyünüz bu tikili El Elektrik MMC-nin ikinci binasıdır. Eni 47 metr, uzunluğu 60 metr və tikilinin hündürlüyü 12 metrdir. Bina iki holdan ibarətdir və ərazisi 2797 kvadrat metrdir. İlk tikilinin prefabrik elementlərinin istehsalı 25 iş günü ərzində başa çatmış və montajı 7 gün ərzində tamamlanmışdı. İkinci tikilinin isə prefabrik elementlərinin istehsalı 24 iş gününə başa çatmış və montajı 4 iş günü ərzində tamamlanmışdı. Təsis etdiyimiz innovasiya və texnologiya ilə öndə olmağa çalışırıq.